Salam uşaqlar, hər vaxtınız xeyir. Biz sizinlə kvadrat çöklər mövzusunun kəsirlərin ixtisari bölməsinin 1-dən 86-ya qədər izahını aparmışdıq. Növbəti sualımız 87-ci sualdır. Sual belədir. 3-cü dərəcədən 2 üstə gəlinsin, kök altında 5 üstə gəlinsin, 3-cü dərəcədən 2 çıxılsın, kök altında 5. İfadəsinin deyil qiymətini hesablayın. Bu misal biraz uzun misal, uşaqlar səbirlə baxsanız əslində asan bir misaldır. Bunu necə edir? Bunu etmək üçün hər hansı bir hərflə əvəz edir. Məsəl üçün T ilə əvəz edir. Bunu T ilə əvəz etdik. Biz bilirik ki, kökün dərəcəsi neçənci dərəcəlisə, bərabərliyin hər iki tərəfini eyni dərəcədən qüvvətə yüksəldə bilərik. Biz misalı həll etmək üçün. İndi burada kökün dərəcəsi 3-cü dərəcədir. Ona görə biz bu misalı 3-cü dərəcədən qüvvətə yüksəldək. Bir də aşağıdan yazmadım. Əgər bunlar 3-cü dərəcədən qüvvətə yüksəldirsə, T-ni də 3-cü dərəcədən qüvvətə yüksəltmək lazımdır. A üstə gəlinsin, B-nin kubunun açılışıdır. Necə açırdıq? A kubu üstə gəlinsin, 3, A kvadratı B üstə gəlinsin, 3, A, B-nin kvadratı, üstə gəlinsin, B-nin kubu. Burada A, 2 üstə gəlinsin, kökdə 5-dir. B isə 2 çıxılsın, kökdə 5-dir. Bu müxtəsər vurma düsturuna uyğun olaraq biz bunu aça bilərik. Açaq. Deməli, birinci, 2 üstə gəlinsin, kökdə 5-in kubu. Elə 2 üstə gəlinsin, kökdə 5-ə bərabər. Çünki üstü kubunun üstünə 3 yazsam, bu dərəcə ilə gedir. Sonra, üstə gəlinsin, dedik ki, 3 var. 3 vurulsun, birincinin kvadratı vurulsun, ikinci. Dərəcələr eynidir. Eyni olduğunu eyni kökün altında yazırıq. 2 üstə gəlinsin, kökdə 5-in kvadratı, düsturdu da, baxın, A-nın kvadratı vurulsun bu. 2 çıxılsın, kökdə 5. Sonra üstə gəlinsin. 3 vurulsun, 3-cü dərəcədən, indi bunu olduğu kimi yazırıq, 2 üstə gəlsin, kökdə 5, vurulsun, 2-cinin kvadratı, 2 çıxılsın, kökdə 5-in kvadratına, sonra üstə gəlsin, burası sığmadı, bunun kubu da elə 2 çıxılsın, aha, ya 2 çıxılsın, kökdə 5-ə bərabərdir. Yəni, bunun üstünə 3 yazsam, kökün dərəcəsi ilə gedər, bərabərdir T-nin kubuna. Yəni, burada yüksəltmədik də, burada yüksəldirik. İndi bura diqqətlə baxsaq, kökdə 5, bu da mənfi kökdə 5. Bunlar ikisi islah oldular. Bana kökdə 5 ilə kökdə 5 islah oldu. Burada 2 qaldı. 2 qaldı. Buradakı 2 ilə bura diqqətlə baxsaq, burada da 2 var. 4-ə bərabər oldu. Sonra bu 2 üstə gəlsin kökdə 5-i, baxın biraz açıq yazsam, bu nədir? Bundan 2 dənədir də uşaqlar. 2 üstə gəlsin kökdə 5 vurulsun, 2 üstə gəlsin kökdə 5 deməkdir. Düzdür? Baxın bundan 2 dənədir. Vurulsun. Bir də bu 2 çıxılsın, kökdə 5. Düzdür. Buradan, baxın, bundan 2 dənədir. 2 üstə gəl, kökdə 5. 2 üstə gəl, kökdə 5. Bundan isə 1 dənədir. 2 çıxılsın, kökdə 5. Bunlardan ortak vuruq götürürəm. Ortak vuruq götürəndə biri bunların ortak vuruğu olsun. 4. Bu 4-ü bu altdan yazım. 4. Hələ 3-ün işarəsini yazmıram. Çünki içərdəki işarəyə görə dəyişdirə bilərik. Minus qoyum, içərdə işarəcə plus olar, minus olar, dəyişərik. Buradan ikisini A kvadrat çıxılsın, B kvadratı kimi yazıram. Aha, ikisini belə yazıram. Biri isə qalır da yenə 2 üstə gəlinsin, kökdə 5 qalır. İndi buranı hesablayıram. Buranı hesablayanda nə edir? 4 çıxılsın, 5. Bu da mənfi 1-ə bərabərdir. Aha, buranın işarəsi ilə mənfi olaraq qalır. Sonra bu birisinə keçirəm. Bu mürtəzənin içinə baxırıq indi. 3-ü olduğu kimi yazıram yenə. Bilmirəm qarşıdakı işarə necə dəyişiləsdir. Burada isə 2 dənə
çöhdə 5 çıxılsın, içi çöhdə 5-in çıxmasıdır. Buradan yenə ikisinin kvadratı 4 çıxılsın 5 edir mi? Bu da mənfi edir. Ona görə buradakı işarəni mənfi edirəm. Yəni bir də aşağıdan yenidən yazmamaq üçün. Bu ikisini bir qruplaşdırdım. Bizə burada nə qaldı? 2 çıxılsın, köhdə 5 qaldı. Düzdür? Bərabərdir T-nin kubuna. T kubuna. İndi bura diqqətlə baxsaq. 4 çıxılsın. 3-ü yazdım. Buradan 3 elə bil ki, hər ikisinin yanında eyni olduğuna görə ortaq götürdüm. Bunu ortaq götürəndə burada nə qalasıdır? 2 üstə gəlinsin. Köhdə 1 dərəcəsini də yazım. 3-cü dərəcədən 2 üstə gəlinsin. Köhdə 5. Üstə gəlinsin. 3-cü dərəcədən 2 çıxılsın. Köhdə 5. Aha, buradan 3-ü ortaq vuruq götürmüşüm. Bunu baxsam misala diqqətlə. Bax, bu ifadəni verdi. Bu nəyə bərabərdir? T-yə bərabər, düzdür. Onda yazıram 4. Bu ifadə yuxarıda T-yə bərabər olmuşdur. İndi bax, yazıram 4. Çıxılsın. 3 vurulsun T. 3 T etməz. Bax, bu T-yə bərabərdir. Bərabərdir. Bizim misalımızın özü T kubudur. Bərabərdir T kubu. İndi T kubunu çeçirəm bu tərəfə. Aha. T kubunu çeçirəm də bu tərəfə. Onda olur bizə, deməli, 4 çıxılsın 3 T çıxılsın T-nin kubuna. Bərabərdir 0-a. T kubunu müsbət edəndə, onda bizdə belə olur. T kubu, mənfiyə vururam da, üstə gəl 3 T çıxılsın 4 bərabərdir 0-a. Mən bunu vuruqlara ayırma üsulundan istifadə edərək həll edə bilərəm. Vuruqlara ayırma üsulunda belə 3-cü dərəcənin olduğundan biz bilirdik ki, belə idi bunun ayrılmasından biri. T çıxılsın 1 idi, 1 isə P, X-ə bərabər idi. Bu nə demək idi? Bunu çox həddini buna bölüb biz 2-ci vuruğu tapa bilərdik. Yəni, vuruqlara ayırma yolu ilə. Yazıram indi T kubu üstə gəlinsin 3T çıxılsın 4. Bölünsün, bir vuruğunu almışıq. T çıxılsın, 1-ə bərabərdir. İndi bölürük. Bu T-ni nəyə vursam T kubu edər? Əlbəttə ki, T kvadratına. Vuranda elə T kubu çıxılsın T-nin kvadratına. Çıxıram buradan. Çıxanda nə qalır? T kubundan T kubu çıxıram. Buradan da, deməli, 3T, aha, T kvadratı üstə gəlinsin, 3T qalır. Niyə? Çünki T kvadratına yoxdur axı çıxası. Ona görə fikirləşir ki, burada 0-dır. Aha, T kvadratı üstə gəlinsin, 3T qalır. Burada nəyə vursam olar? T-yə vursam. Yəni, T kvadratı alınar. Çıxılsın. T-ni T-yə vuranda T kvadratı çıxılsın. T-ni də 1-ə vuranda T. Bərabərdir. 3T-dən, yəni burada T kvadratları getdi. 3T, bu da 1T. Burada mənfi idi, bu da mənfi müsbətə çevrildi. 4T oldu. Bu 4-ü də düşürürəm. Çıxılsın 4-ə. 4T burada. Baxın, 4T çıxılsın 4 oldu. T-ni neçəyə vursam 4T olar. Əlbəttə ki, 4-ə vurmalıyıq. 4T-yə vurdum. 4T. Burada da çıxılma olduğuna görə, bura üstə gəlmə yazıram ki, mənfini müsbətə vuranda mənfi etsin. Bərabərdir 0-a. Deməli, biz bölüb nə aldıq? T kvadrat üstə gəl, T üstə gəlinsin 4. Deməli, bizim PX-imizin yerində budur. T çıxılsın 1, vurulsun T kvadratı, üstə gəlinsin T, üstə gəlinsin 4. Bərabərdir 0. Biz bu tənliyi həll etmək üçün bilirik ki, mürtəzələrin içini 1-1 0-a bərabər etməliyik. Yəni, bu mürtəzənin içində, bu mürtəzənin içində 0-a bərabər edərək həll edirik. Bərabərdir 0-a. Buradan T bərabərdir 1. Düzdür. Bunu isə diskriminantla yazsam, D bərabərdir B kvadratı, yəni 1 çıxılsın 16. Aha, bu nə edər? Mənfi 15. Biz də bilirik ki, D 0-dan kiçikdirsə, bu diskriminantda həqiqi köçü yoxdur. Yəni, buna baxmırıq.
T deməli nəyə bərabərdir? 1-ə bərabərdir. Düzgün variantımız C variant. Uzun misal olsa da rahat misaldır. Sadəcə yolu biraz uzundur. Növbəti sualımız 88-ci sualdır. Sual belədir. M və N. M və N. Natural ədədlərdir deyir. M ilə N natural ədədlərdir. Aha, olarsa M böyükdür N ilə. Və aha, M N ilə böyükdür. Bu bizim şərtimizdir. M üstə gəlinsin N, üstü 2-də 1. Bərabərdir. Köç altında 13 qurulsun. M çıxılsın. N üstü mənfi 2-də 1. Misal belə veribdim. Biz buranı birinci olduğu kimi yazırıq. M üstü gəlsin. N üstü 2-də 1-ə. Bərabərdir. Üstünün mənfi olması nə deməkdir? Surətlə məxrəcin yerini dəyişməsi. Onda 13 surətdə qaldı. M çıxılsın. N isə məxrəcə yazıldı. Üstü 2-də 1. Surətlə məxrəcdə yerini dəyişəndə üstünün mənfisi gedər. Bunu bilirik. İndi bunu çarpaz vuraq. Nə olur? M üstə gəl N üstü 2-də 1. M çıx N üstü 2-də 1 bərabərdir. Köç altında 13-ə. Buranı necə edə bilərik? Bunu biz M-in kvadratı çıxılsın. Məsələn, A kvadratı, B kvadratı kimi yaza bilərik. M-in kvadratı çıxılsın, N-in kvadratını göstərə bilərik. Necə edərik bunu? Bunu etmək üçün hər tərəfi kvadrata yüksətməliyik. Niyə? Çünki bu 13-ü köç altından çıxartmaq üçün. Onda belə olur. M-in, çünki 2 dənədir də, bax, M-in kvadratı çıxılsın N-in kvadratı. A kvadrat çıxılsın B kvadratı. Üstlərini 2-də 1-i də var. Düzdür, 2-də 1-i də var. Bir də biz bunu hər tərəfini, dedim, kvadrata yüksəldik. Bərabərdir, köç altında 13-ün də kvadratı. Mən təkrar edirəm. Burada A kvadrat çıxılsın, B kvadratın açılışıdır. A üstə gəl B, A çıxılsın B. Sadəcə üstündə 2-də 1-i var. 2-də 1-ini yazdım. Deyə M üstə gəl N, M çıxılsın, N yazmadım. M kvadrat çıxılsın, N kvadratı yazdım. Bu da hər tərəfini, dedim, kvadrata yüksəldirəm. Düzdüm. Burada 2-nin 2-də 1 gəlsin deyib kvadrata yüksəltdim. Bir də onun kökdən çıxsın deyə. M kvadratı çıxılsın, N kvadratı bərabərdir 13. Bunun açılışı belədir, düzdür. M çıx N, M üstə gəl N bərabərdir 13-ə. Deməli, bu hansı, bunları çıxanda, toplayıb, vuranda 13-ə bərabər edir. Bunu biz belə yaza bilərik. M çıxılsın, N bərabərdir. M üstə gəlsin, N. Hansı ədədlərdir ki, toplayıb çıxanda cəmləri bunların 13-ə, sonra isə fərqi 1-ə bərabər olsun. Çünki 13-ü hansı ədəddə vuranda 13-dir. 13-ü 1-ə vuranda 13-dir də düzdür. M çıxılsın N, M üstə gəlsin N, 13-ə bərabər olsun. 1 vurulsun 13 götürə bilərəm. 12 olanda biz bilirik 4 vurulsun 3, 2 vurulsun 6, yəni belə edirik. Bunu tərəf-tərəfə toplasam, M ilə M-i toplasam 2M edərmi? 13 ilə 1-i toplasam 14 edərmi? M-i buradan tapım. 14-ü 2-yə böləndə nə edir? 7. 7 aldım. İndi mən gətirib burada. M-in qiymətini yerinə yazıb, N-i tapa bilərim. Bax, M-in yerinə 7-ni yazsam, 7 çıxılsın N bərabərdir 1-ə. N nəyə bərabərdir? N də bərabərdir 6-yə. Bizə nə deyir? M kvadratı üstə gəlsin, N kvadratını tapın. Bərabərdir. M-ə nə almışıq? 7, 49. N-ə nə almışıq? 6. 6-ın kvadratı nədir? 36. İkisini toplayırıq. 5, 7, 8, 85. Deməli, 88-ci sualda düzgün cavabımız D variantıdır. Növbəti sualımız. Baxım, 89 eyni qaydamı. Deməli, 89 yox, fərqli sualdır. Yazaq. Sual belədir. Köç altında 2x üstə gəlinsin, 4 vurulsun, 2x çıxılsın, 4. Aha, köç belə uzundur. Üstə gəlinsin,
Çöç altında ilk iz çıxılsın 4, vurulsun ilk iz çıxılsın 4. Bu çöçü burada bağlayayım. Vurulsun. Vurulsun. İlk iz çıxılsın 8. Məxrəcdə isə 4 vurulsun. X kvadratı çıxılsın 12x üstə gəlinsin 32-yə. Bu bizim misalımızdır. Misalımız belə verilib. Deyir ki, ifadəsini sadələşdirin. Bunu necə sadələşdirərik? Birinci misalın surətinə diqqətlə baxaq. Surətinə diqqətlə baxsaq, bu bizə nəyinsə açılışını verir. Nəyin açılışı? Bax, 4 nəyin kvadratıdır? Aha, 2-nin kvadratıdır. Deməli, 2-nin x çıxılsın 4. Deməli, bu bizə kök altında x çıxılsın 4. Üstə gəlinsin 2-nin mürtəzə kvadratını verir. Üstə gəlinsin. Bu tərəf isə kök altında x çıxılsın 4. Çıxılsın 2-nin mürtəzə kvadratını verir. Eyni misaldır. Sadəcə burada toplaması, orada da çıxmasıdır. Vurulsun. X çıxılsın 8. Bunu vurbaşlarsanız yine eynisini alarsınız. Məxrəcə diqqətlə baxsaq. 4 vurulsun. Baxın, bura x kvadratı çıxılsın 12x üstəcə 32. Vuruqlara ayırma yolu ilə eləsək, vuranda 32, toplayanda 12 olsun. Hansılar da bunlar? Mənfi 4, mənfi 8. Bunu belə yaza bilərəm. Düzdür. X çıxılsın 8, x çıxılsın 4. Bunu vuruqlara ayırdım da. Düzdür. İndi bura baxıram. Surət. Bu kökün dərəcəsi ilə gedəndə bizə nə qalır? Kök altında x çıxılsın 4, üstə gəlinsin 2. Burada kökün dərəcəsi ilə gedir. Kök altında x, yəni 2 kökdədir. Daha önce biri qalır da, böyük kök gedir, bu kök qalır. Aha, çıxılsın 2. Bunu mürtəzi də yazdım, çünki burada vurulsun. X çıxılsın, kökdə 8 var. Məxrəci də olduğu kimi yazıram. 4 vurulsun, kök altında. X çıxılsın, 8. X çıxılsın, 4-də. Aha, bunu belə yazdım. Baxsaq, X çıxılsın. Bu da 2-ci dərəcədəndir. Bu da 2-ci dərəcədən. Ona görə biz bunlara ixtisar edə bilərik. X çıxılsın 8 ilə, X çıxılsın 8-imiz İxtisar oldu. Burada 2 ilə 2 islah oldu. Biri mənfi, biri müsbətdir. Bura baxsaq nə qalıbdır? X çıxılsın 4, X çıxılsın 4. 2 dənədir, düzdür. Bunu 2 vurulsun, X çıxılsın 4 kimi yaza bilərəm. Çünki 2 dənədir də. Bax, X çıxılsın 4, X çıxılsın 4. Məxrəcində nə qaldı? 4 vurulsun, kök altında. X çıxılsın 4. X çıxılsın 4 ilə X çıxılsın 4. İxtisar oldu mu burada? 2 ilə də 4. İxtisar oldu mu? Bərabərdir. 2-də 1. 2-də 1. C variantı. Bu da sadə suallardan biri idi. 90-cı suala baxaq. Fərqlidirsə yazar. Aha, 90-cı sualda fərqli sualdır. Ona görə yazaq bunu da. Misal 90. Belədir. X böyükdür, bərabərdir 1-də. Olarsa 2 üstə gəlinsin, 2 çıxılsın 3x kvadratı. Məxrəcdə 3x çıxılsın 2-yə. Vurulsun, belə bir ifadədir. 9 çıxılsın 12 x üstü mənfi 1 üstə gəlsin 4 x üstü mənfi 2. Aha, deyir ki, ifadəsini sadələşdirin. Sadələşdirək. Birinci tərəfi olduğu kimi yazaq buranı. 2 üstə gəlsin 2 çıxılsın 3 x-in kvadratı. Məxrəcində 3 x çıxılsın 2. Vurulsun. Bu kök altına baxsaq. 9 çıxılsın. Baxın 12 surətdir. 2-s məxrəc. Niyə? Çünki üstü mənfi 1-dir. Üstə gəlinsin. 4 surətdir.
X'in kvadratı məxricə yazılır. Bərabərdir. İndi baxırıq. Birinci tərəfi yenə olduğu kimi yazaq. 2 üstəcəyəm. Çünki mərtəzəyəm. Bu köçün altını sadələşdirəsik. 3x kvadratı məxricdə 3x çıxılsın 2-yə. Vurulsun. Burada bunların hamısına ortaq məxric nə olar? X kvadratı. Bura vuranda 9x kvadratı çıxılsın 12x üstə gəlinsin 4-ə. Bərabərdir. Yəni uşaqlar birinci tərəf olduğu kimi köçürüm. 2 üstə gəlinsin 2 çıxılsın 3x kvadratı moduldadır. 3x çıxılsın 2-yə. Vurulsun. Bura diqqətlə baxsaq, bu nəyin açılışıdır? 3x, yəni müxtəsər vurma düsturudur. 3x çıxılsın 2-nin mərtəzə qardan birdir. Birincisinə baxdıq. 9 nəyin kvadrat? 3-ün x kvadrat nəyin kvadrat? X-in. 4 nəyin kvadrat? 2-nin ortada çıxma olduğuna görə də bura çıxmanı yazdıq. Məxricə isə x kvadratını yazırıq. Bərabərdir. Birinci tərəf yeni olduğu kimi köçürürük. 2 üstə gəlsin, 2 çıxılsın, 3x kvadratı moduldadır. Məxricdə 3x çıxılsın, 2. Buranı, bu dərəcə ilə bu dərəcədə gedər. Modulda çıxardıram, küt dərəcədəndir. 3x kökətdə də buradan çıxılsın, 2 modulda, məxricdə də 2x modulda çıxır. Aha, indi biz buradan... X böyükdür 1, böyükdür bərabərdir 1 şərtindən istifadə edərək misalımızı həll edə bilərik. Burada X 1-dən böyüklər. 1-dən böyüklər olanda modun içinə baxıram. 1-dən böyüklər məsələn 2, 2-nin kvadratı 4. 4-ü 3-ə vurdum, 12. 2 çıxılsa mənfi 12 cavab mənfi olur. Ona görə mən bu içərinin yerini dəyişib yazıram. Biz bir ki, modul mənfi götürməz. 2 üstə gəlsin, 3x kvadratı çıxılsın 2-yə. Buranın yerini dəyişdim. Məxrəc olduğu kimi yazılır. Çıxılsın 2-yə. Vurulsun. X-in qiyməti dedik ki, 1-dən böyüklər. Məsələn, 2. 2-ni 3-ə vurdum, 6. Bura müsbət etdi. Ona görə burada heç nə dəyişmirəm. Olduğu kimi yazıram. Baxıram, baxın, bunu ilə bu ixtisar oldular, düzdür. Burada mənfi 2 ilə müsbət 2 islah oldular. Bizə nə qaldı surətə? 3x kvadratı bölünsün x-ə. X ilə də x ixtisar getdi, 3x. Bizə qaldı 3x. Baxın, 90-cı sualda 3x D variantındadır. Deməli, növbəti sualımız 91-ci sualdır. Bu fərqli olduğuna görə yazıram. Kök altında x üstə gəlinsin 1, məxricdə x, kökdə x, üstə gəl x, üstə gəlinsin kök altında x-ə. Aha, nöqtəli bölmə 1 bölünsün, x kvadratı çıxılsın kök altında x. Bərabərdir, heç ifadəsinin qiymətini tapın. Biz birinci buradan... Surəti olduğu kimi yazırıq. Kök altında x üstə gəlinsin 1. Məxricə baxırıq. Məxrici də olduğu kimi yazmayaq. Birbaşa yazaq. Buradan kökdə x-i ortaq vuruq çıxardaq. Kökdə x-i ortaq vuruq çıxardaq. Yəni bunları kökdəki x-ə 1-1 bölürük. Nə edəsi bunda? X üstə gəlinsin. Kökdə x üstə gəlinsin 1. Baxın, kökdə x bu ifadəni buna böləndə x qaldı mı? Bu ifadəni buna böləndə kökdə x qaldı mı? Kökdə x-i kökdə x-ə böləndə 1 qaldı. Bunun da kəsrlərin bölmə qaydasına görə biz bilirik ki, vurma nə ilə əvəz olunur? Bölmə vurma ilə əvəz olunur. Surətlə də məxrəc yerini dəyişir. Bunu birbaşa yuxarı çıxardım. Bunu qaldırım yuxarı, bunu düşürüm aşağı. Aha. Bunu qalxanda yuxarı x kvadratı çıxılsın kökdə x edir. Məxrəcində isə 1-dir. Bunun yəni yazmanın mənası yoxdur.
Birinci tərəfi olduğu kimi yazım. Çöş altında 2, üstə gəlinsin 1. Məxrəci də olduğu kimi yazıram. Çöşdə 2, 2 üstə gəlinsin. Çöş altında 2, üstə gəl 1. Aha. Vurulsun. Surətdən isə köhdə x-i ortaq vuruq çıxardım. Köhdə x-i ortaq vuruq çıxardanda bizə qalacaqdır bu ifadəni köhdə x-ə bölürük. Onda qalır bizə x köhdə x çıxılsın 1. Məxrəcində heç nə yoxdur. Onca bunları birləşdirdim. Buradakı köhdə x-lə köhdə x-imiz ixtisar oldu. Qalanlarını yazıram. Bərabərdir. Nə qaldı bizə? Surətdə qaldı. Köhdə 2. Baxın, köhdə 2. Üstə gəlinsin 1 qaldı. Vurulsun. Buradan x-i kökün altına salsam. Bunun dərəcəsi 2-dir. X-in kvadratı. Bu da x. X kubu edirmi? Bax, bu belə edir de. Köhdə x-in kubu. Çıxılsın bunu da 1-in kubu kimi baxın. 1-in kubu. Məxrəcdə isə x üstəgəl köhdə x üstəgəl 1. Baxın bunu köş altına saldım. X kub etdi. İndi bunu kublar fərqinə görə açıram. Kublar fərqinə görə açıram. Birincini olduğu kimi yazıram. Köç altında x üstəgəlinsin 1. Necə idi? A üstəgəlinsin 1. Məsələn kublar fərqi, kublar cəmi. A kubu çıxılsın B kubunda. Birinci A çıxılsın B idi. A üstəgəl A kubu plus B kubunda da A üstəgəl B idi birinci mötərizdə. İndi burada çıxma olduğuna görə onda bizdə belədir. Köhdə x çıxılsın 1. Sonra necə idi? Birincinin kvadratı. Köhdə x'in kvadratından nə çıxar? X çıxar. Üstə gəlinsin. Birincini ikinciyə vurmaq. Köhdə x. Aha, sonra da birin kvadratı. 1. Bura baxsaq, məxrəcdə də x üstəgəl, köhdə x üstəgəl 1-dir. Bununla bu ixtisar olanlar. Bizə qaldı köhdə x çıxılsın 1, köhdə x üstəgəlsin 1. Bunu da deməli bizə belə bir ifadə qaldı. Köhdə x üstəgəl 1, köhdə x çıxılsın 1-ə. Vurub açsa x kvadratına x, birdən də 1. X çıxılsın 1. 91. sualımız x çıxılsın 1. Düzgün variantımız B variantıdır. Bant 92 eynidirsə yazmıram, fərqlidirsə yazaq. 92. sualımız fərqli sualdır. Bunu yazaq. Aha, sual belədir. A bərabərdir. Köç altında 7 üstə gəlinsin. Köç altında 2. B bərabərdir. Köç altında 7 çıxılsın kök altında 2 olarsa A kvadratı üstəgəl B kvadratını tapın. Baxın düz tökün köçürdümü. A bərabər 7 üstəgəl 2. 7 çıxılsın 1. A kvadratı üstəgəlsin B kvadratını tapın deyir. Birinci bunu kvadrata yüksəldirik. Sonra da bunu kvadrata yüksəldirik. Sonda isə alınan cavabları toplayırıq. Bu da sadə suallardan biridir. Aha, bunu bir de uzun köçürmürəm uşaqlar. İlə buradan kvadratını yazım. Buradan da aşağıdan da kvadrata yüksəldim cevabını yazım. Bunu kvadrata yüksəldim de 7 çıxar. Üstə gəlinsin. Birincini ikinciyə vurma hasilini 2 misli. 2 çöktə 14. Üstə gəlinsin 2. O da bərabər 7 ilə 2-ni topladıq. 9 üstə gəl 2 çöktə 14. Bu bizim A'mızın cevabı idi. İndi B'nin kvadratını deyir. B'ni kvadrata yükseldim. B kvadratı bərabərdir. 7 çıxılsın. 2 çöktə 14. Üstə gəlinsin 2. Yenə burada 7 ilə 2'ni topladım. 9 çıxılsın. 2 kök altında 14'ə. Bizə deyir A kvadratı sırf B kvadratını tapın. Yəni bu ifadə ilə bunun cəmini tapırıq. 9 üstə gəlinsin, 2 kök altında 14, üstə gəlinsin, 9 çıxılsın, 2 kök altında 14. 2 kökdə 14-lər burada islah oldu. 9 ilə də 9 topladım, 18. 92 açıq sual idi, 18. 93-də eyni qayda olduğuna görə yazmıram. 94-cü suala baxaq.
94-cü sualımız belədir. 3 çıxılsın, 2 kök altında 2. Vurulsun 17. Üstə gəlinsin 12 kök altında 2. İfadəsini deyir, qiymətini tapın. Aha, bu ifadənin qiymətini tapmaq üçün birinci yenə buranı olduğu kimi yazıram. Bura sadə şəkildədir. 2 kökdə 2. Vurulsun. Baxın, buranı sadələşdirirəm. Buranı sadələşdirəndə yenə biz demişdik toplayanda 17, vuranda 2-ni burada 12-ni ayırsam 2 vurulsun 6 edir. 6-nı da kök altına salsam 36, 36-nı da 2 vuranda 72. Oldu mu? Buna görə sonra açırıq bunu. Açanda bizim düz durumuz belə olur. 3, işte bunun açılışını göstermişim. Birinci dəfə 3 üstü cansın 2 kökdə 2-nin açılışı. Yəni açıb baxa bilərsiniz. Bunu verir. Bərabərdir. Bununla bu kökün dərəcəsi ixtisar oldu. Bizə qaldı 3 çıxılsın 2 kökdə 2 vurulsun 3 üstə gəlinsin 2 kök altında 2-yə. Bunu vurub açsaq 3-ün kvadratı 9 çıxılsın bunun kvadratı 2 kökdə 2-nin kvadratına 9 çıxılsın 2-nin kvadratı 4 4 də 2-yə vuranda 8, yəni 2 kvadrat 4-ü də 4-dən 2 çıxdı. Sonra da bunun vuranda 8, 2-ni də vurdum 4-ə. Çünki 2 kvadrat 4 etmişdi. Bu da bərabərdir 1-ə. 94 də açıq sualdır. Düzgün cavabımız 1-dir. 95 də 94 ilə eyni qaydada uşaqlar. 96-cı suala baxaq. Hı. 96-cı sualımız belədir. Kök altında 8 bölünsün 4. Üstü gəlinsin. Kök 12 kök altında 18 nöqtəli bölmə 2-dir. 12 yazsam sərf olar 2. İfadəsini deyə qiymətini tapın. Birinci biz burada biraz sadələşdirmə işi yaparaq. 18'dir burada kök altında. 18'i 2 vurğun hasil kimi göstərim. Yazıram buradan. Kökdə 8 bölünsün 4. Bu kökdə 8 bölünsün 4'ü de sadeleştirdim, çıxardım. 8, 4 vurulsun 2 değil mi? 4'ten de 2 kökdə 2. Belə çıxar mı? Bunun yerine yazdım. Bölünsün 4. Üstü gəlinsin. Buradan 12'nin olduğu kimi yazıram. 18'i 9 vurulsun 2 kimi yaza bilərəm mi? 9'dan ne çıxar? 3 kök altında 2. 3 kök altında 2. Buradan baxsaq, bax, bu 4 ilə bu 2'ni ixtisar edərəm. Surətdə qalan kökdə 2 bölünsün 2. Üstü gəlinsin. Bununla da bunu ixtisar etsəm. 4 bölünsün kök altında 2. Belə olar. Sonra nöqtəli bölmə kök altında 2. Çünki özünün bölməsi var. Bərabərdir. Bunlara ortaq məxrəc tapırım. İkisinin hasili 2 kökdə 2. 2 kök içini 2-yə böləndə nə qalır? 2 kök içini 2-yə böləndə 2 qalır. 2 kökdə 2 bölünsün 2 vurulsun kökdə 2. Aha, bu elədir. Kökdə 4. Kökdə 4-dən 2 birbaşa dedim. 2-nin hardan qaldı? Üstə gəlinsin. Burada da 2 qaldı. 2-ni 4-ə vurdum. 8 bölünsün. Kök altında 2-yə. Bərabərdir. Burada nə oldu? 2 kök altında 2. Surətdə də 10. Bölmə də bilirik ki, vurma ilə əvəz olunur. 1 bölünsün kök altında 2-yə. Bərabərdir. Buradan 10 ilə 2 ixtisar olar mı? Burada qaldı 5. Surətdə qaldı 5. Məxrəcdə isə kök için kök içə vuran 4 etmədim. 4-dən də 2 çıxdı. 5-i də 2-yə böləndə 2 tam onda 5.
90 6. sualda işlemunda 5. Aha. 97 de belə olduğuna görə yazmıram. 98-ci misala baxaq. Aha. 98-ci misal belə bir misaldır. 4-cü dərəcədən 4 çıxılsın, 2 çöç altında 3 çöçü bağlayaq, vurulsun. 4-cü dərəcədən 4 üstə gəlinsin, 2 çöç altında 3 məxrəcdə isə çöç altında 2. Deyir ki, ifadəsinin qiymətini tapın. İfadənin qiymətini tapmaq üçün surətə baxsaq, hər ikisinin dərəcəsi 4-cü dərəcədəndir. 4-cü dərəcədən olduğuna görə biz bunları bir çöçün altında yazıb, vurub, aça bilərik. Bərabərdir. 4 çıxılsın, 2 çöç altında 3 vurulsun, 4 üstə gəlinsin, 2 çöç altında 3-ə. Məxrəcdə isə çöhdə içini olduğu kimi yazıram. Buranı vurub açaq dərəcəsində yazım. Buranı vurub açsam nə qalar çöhdə içini yazım? Hələ ki 4-ü 4-ə vurdum. Nə elədi? 16. Çıxılsın. İçini 2-yə vurdum. 4, 3-ün də 3-ə vurdum. Çöhdə 9, 3, 12. Aha, bura belə oldu. Bərabərdir. 4-cü dərəcədən 4, məxrəcdə isə çöç altında 2-dir. Bunu biraz da sadələşdirsəm, 4-cü dərəcədən 4-ü 2 üstü 2 kimi yaza bilərəm. Çöç altında 2-də olduğu kimi qalsın. Burada 2 ilə çöçün dərəcəsi gedər, çöç altında 2 bölünsün, çöç altında 2-yə. Çöç altında 2 ilə çöç altında 2 1-ə bərabərdir. Bu da bizim 98-ci sualımız idi. 99-da yenə eyni qaydadır. Bir çöçün altına salıb bunları vurasınız. 100-cü suala baxaq. 100-cü sualımız fərqlidir. Bəli, fərqli sual olduğuna görə bunu yazırım. Misal nömrə 100. 6-cı dərəcədən 9 9 üstə gəlinsin, 4 vurulsun, çöçdə 5, aha, vurulsun, 3-cü dərəcədən çöç altında 5, 2 çöldədir, aha, düz yazdım, 9 ilə 4 çöçdə 5, 5 çıxılsın, 2, 3-cü dərəcədən. Bəli, deyir ki, ifadəsinin qiymətini tapın. Bu ifadənin qiymətini necə tapaq? Yenə bunu baxırıq ki, bu müxtəsər vurma düsturdur. Bu nəyin açılışıdır? Baxın, dedim ki, toplayəndə 9 olsun. Vuranda bu çöçün altındakına bərabər olsun. Amma burada 4 olmalı deyil, burada 2 olmalıdır. 2. Biz bilirik ki, burada 4 olmaz axı. Ona görə bu 2, bu 2 kimi göstərirəm. 2 çöçün altına düşəndə 4 edirmi? 4-ü də 5-ə vuranda 20. Deməli, vuranda 20. Toplayəndə 9 edən ədədlər hansılardır? 4 ilə 5-dir. Çöhdə 4-dən də 2 çıxar, düzdür. Onda biz çöhdə 5 üstə gəlsin 2-ni yaza bilərik. Deməli, onda bu belə oldu. 6-cı dərəcədən çöç altında 5 üstə gəlinsin 2-nin mürtəzə kvadratı. Vurulsun. Burada elə özüdür. 3 çöhdə 5 çıxılsın 2-yə. Bura baxsam, aha, burada baxsam, baxın, bu 2 ilə bu 6 ixtisar oldu. Bizə nə qaldı? 3-cü dərəcədən çöç altında 5 üstə gəlinsin 2. Burada da 3-cü dərəcədə. Ona görə bunların ikisini bir çöç altında yaza bilərəm. Burada üçüncüləri, bu da çöçlərin dərəcəsi eyni olduğundan biz çöç altı ifadələri vuranda bir çöç altında vura bilərik. Aha, biri toplamasıdır, biri də çıxmasıdır. Bərabərdir. Üçüncü dərəcəni olduğu kimi yazırım.
Üçüncü dərəcə olduğu kimi qaldı. Çöhdə 5-i çöhdə 5-ə vuranda çöhdə 25, bundan da 5 çıxar. İçini də 2-yə vuranda 4. Bərabərdir. Üçüncü dərəcədən 1, o da bərabərdir 1-ə. 100 də düzgün cavabımız 1-dir. 101 də eyni belə olduğuna görə yenə yazmıram. 102-ci misala baxaq. 102. X bərabərdir 2 üstə gəlinsin köç altında 2. X kvadratı çıxılsın 4x üstə gəlinsin 3. İfadəsinin qiymətini tapın deyir. Biz burada yenə bu hissəni hələ ki olduğu kimi yazaq. Burada isə biz ortadakini və ya qıraqdakini vuruqlara ayırma üsulu var idi, parçalama üsulu. Bu dəfə ortadakini yox, bu 3-ü parçalayaq, biraz sadələşdirək bunu. Deməli, bunu yazıram. X kvadratı çıxılsın 4x, nəsə alınsın deyə veririk. Üstə gəlinsin 4, çıxılsın 1. Bax, burada 4-dən 1 çıxanda yenə 3 verdi. Heç nə dəyişiklik etmədik. Sonra, bərabərdir qoysam, bura kimi nəyi verir? X çıxılsın 2-nin mürtəzə kvadratı. Düzdür, çıxılsın, bir bax, bunu belə yazdıq ki, nə isə düsturunu versin. X çıxılsın, 2-nin mörtəzə kvadratı çıxılsın, 1. Aha, bərabərdir. Buradan, baxın, X-in yerinə, burada X-i görürük. Bax, buradakı X-in yerinə bu X-in qiymətini gətirib qoyuruq. Burada X var, düzdür, bunun yerinə bu qiyməti gətirib qoyuruq. Qoyanda olur nə? Bax, bu x-in yerinə bunu qoydum. 2 üstə gəlinsin. Köhdə 2. X-in qiyməti düzdür. Çıxılsın 2. Aha. Mörtəzənin kvadratı çıxılsın 1-ə. Bərabərdir. 2 ilə 2. Burada getdilər. Düzdür. Burada da bizə qaldı nə? Aşağı, bu 2 deyil, 5-dir. Buranı səhv yazmış. Misalın özünü köçürmüş. Misal köçürmüş. Burada da 5-dir onda. 5, heç nə dəyişiklik olmadı. Yenə ikisin qiyməti, sadəcə bura misal köçürmüş. 5-i 2 ilə səhv köçürmüş. Aha, 2 ilə 2 getdi. Burada nə qaldı? Köhdə 5-in kvadratı. Köhdə 5-in kvadratı çıxılsın 1. 5-in kvadratından da 5 çıxar. Çıxılsın 1, o da bərabərdir 4-ə. Misallar köçəndə həmişə səhvlərimiz olur uşaqlar. Ona görə misal yazanda kitab qarşınızda olsun. 102-ci sualımızda düzgün cavabımız 4-dür. 103-ə baxım. 103-də yenə eyni qaydadır. Misalı həll edirik, sonra x-i gətirib yerinə qiyməti ilə yazırıq. 104-cü misala baxaq. Bu biraz fərqli görsənir 104. Köç altında x üstə gəlinsin, 1 bölünsün, çöhdə x bərabərdir 3 olarsa, x üstə gəlinsin, 1 bölünsün x ifadəsinin qiymətini tapın. Biz buna aid misalları keçmiş mövzularımızda etmişdik. Köçün dərəcəsi 2-ci dərəcə olduğuna görə hər tərəfi 2-ci dərəcədən qüvvətə yüksəldi. Elə buradanca birbaşa yazıram. Yüksəldən də, yəni x kvadratı a üstə gəlinsin b-nin mürtəzi kvadratı kimi açırıq. Burada qaldı nə? X üstə gəlinsin. Birincini ikinciyə vurma hasilinin 2 misli. Birincini ikinciyə vurma hasilinin 2 misli. Üstə gəlinsin 1 bölünsün x üstə gəlinsin 2-yə. Aha, buradan x-in kvadratı, çöhdə x-in kvadratı 2 çıxdı. X çıxdı. Burada çöhdə x-i, çöhdə x-ə, bir də 2-yə vuranda bunlar ixtisar oldu. Bir dənə bizə 2 qaldı. Bərabərdir. 3-ün kvadratı nəyə bərabər? 9-a. X üstə gəlinsin, 1 bölünsün x-də bərabərdir 7-yə. 9-dan 2-ni çıxdıq. Aha, düzgün cavabımız 7-dir. 105-də eyni qaydadır. 104 ilə 105 eyni qaydadır. 106-nı yazaq. Misal belədir.
A bərabərdir. 3 altında 6 üstə gəlinsin. 2. 3 altında 1 çıxılsın. 3 altında 3'ün kvadratı. Bir bunun kvadratı çöçüdür. Bir de bunun. Aha. Deyir ki, ədədinin tam hissəsini tapın. Birinci, biz bu misalı sadələşdirməliyik. A bərabərdir. 6'nı olduğu kimi yazıram. Üstə gəlinsin. 2'ni de olduğu kimi saxlayıram. Burada, baxın, bu çöçün dərəcəsi ilə burada getdilər. Amma bunu mən modulda çıxardıram. 1 çıxılsın, çöhdə 3. Düzdür. Bərabərdir. Yenə yazıram. 6 üstə gəlinsin 2. İndi baxım görün. 1'in kvadratı nə edir? 1. 1'dən çöhdə 3 çıxmaq olmuyor. Mənfi edir. Ona görə mən bunu çöhdə 3 çıxılsın 1 kimi yazıram. Bərabərdir. 6'nı olduğu kimi yazım. Üstə gəlinsin. Vurub açıram. 2 çöhdə 3 çıxılsın 2'ye. Bərabərdir. Buradan çöç altında 6'dan 2 çıxanda nə edir? 4 üstə gəlinsin. 2 çöç altında 3. Bu yenə düsturun açılışıdır. Deməli çöhdə 3 üstə gəlinsin. 1 çünki vuranda 3 eləsin, toplayanda 4 eləsin. Hansılarda bunlar? Deməli çöhdə 3 üstə gəlinsin 1'in mərtəzə kvadratı. Bunlar getdilər. Bizə qaldı çöç altında 3 üstə gəlinsin 1. Bizdən soruşur ki, tam hissəsinin qiymətini tapın. Tam hissəsinin qiymətini tapanda 3-dən təqribən tamının neçə çıxar? Məsələn, 1 tam onda 6. Nəsə çıxsa bizə əsas tam hissə lazımdır. Yəni kəsirsə 7 də götürə bilərsiniz, 4 də götürə bilərsiniz, fərqi yoxdur. Üstə gəlinsin 1. 1 tam onda 6 ilə 1'i toplayanda 2 tam onda 6 edir. Bizdən tam hissəni soruşur. Tam hissəmiz neçəyə bərabərdir? 2-yə bərabərdir. 106-cı sual idi bu. 107-ci suala baxım. Aha, bu da fərqli sual olduğuna görə 107-ni yazıram. 107. Belədir. 14 üstə gəlinsin. 6 çöç altında 5. Məxrəcdə isə 3 çıxılsın çöç altında 5'in mərtəzə kvadratına. Deyir ki, bu ifadəni sadələşdirin. İfadəsinin qiymətini tapın. Düz çöçürdüm. Aha. İndi bunun qiymətini tapmaq üçün uşaqlar biz nə etməliyik? Aha. Bunun üstündə mənfi ikisi var. Birinci bu mənfiyə görə bunun yerini dəyişək, sonra sadələşdirərik. Mənfi olanda biz bilirik ki, sürətlə məxrəc yerini dəyişdirir. 14 üstə gəlinsin. 6 çöç altında 5. Onda bu qalxacaq da yuxarı. 3 çıxılsın çöç altında 5'in kvadratı. Bunu hesaplayaq. Birinci mərtəzəni olduğu kimi yazıram. 14 üstə gəlinsin. 6 çöç altında 5. Vurulsun. Bunu kvadrata yüksəldirəm. 3'ün kvadratı 9 çıxılsın. 3 2'ye vurdum. 6 çöç altında 5. Üstə gəlinsin. 25'ten de 5 çıxar. Aha, bərabərdir. Birinci tərəfi olduğu kimi yazıram. 14 üstə 6 çöhdə 5. Vurulsun. Buranı sadələşdirəndə 9 ile 5. 14 çıxılsın. 6 çöç altında 5'e. Bu bizə yenə müxtəsər vurma düsturunu verdi. A kvadrat çıxılsın, B kvadratının açılışını verdi. Açıram. 14'ün kvadratı 100 ve 14'ün kvadratı çıxılsın. Bunun kvadratı 6 çöhdə 5'in kvadratına bərabərdir. 14'ün kvadratı nədir? 196 çıxılsın 180 bərabərdir 16'ya. 107'de düzgün cevabımız 16'dır. 108'e bakım. Bu da eyni kaydada üstü mənfidir. Çevirip surete yazsınız. 109. misalın həlline bakar. Bu biraz farklı görsünüz. Deməli 109. sualımız belədir.
bərabərdir mənfi 3-cü dərəcədən köç altında 5 olarsa y kvadratı üstə gəlsin 2a vurulsun y üstü 4 çıxılsın 2a y-nin kvadratı üstə gəl 4a-nın kvadratı çıxılsın 8a-nın kubuna. Deyir ki, ifadəsinin qiymətini tapın. Siz çox vaxt həll etmədən y-nin qiymətini burada yerinə qoysunuz. Amma bu vaxt heç vaxtı düzgün ala bilməzsiniz. Ona görə misal birinci sadələşdirib, sonra isə dəyişənin qiymətini yerinə yazmaq lazımdır. Bu misala biz diqqətlə baxsaq, bu özü bir düsturun açılışıdır. A kubu üstə gəlsin, B kubunun açılışıdır. Y-in kubu üstə gəlsin, 2 və Y kvadratının 3 kubu üstə gəlsin, 2A'nın kubunun açılışıdır. Deməli, bu belədir. Y üstü 2, üstü 3, hardan bildi? Çünki birinci kvadratla yazılır. Üstə gəlsin, 2A'nın kubu. Açsaq buranı verir. Bax, birinci mörtəzənin içində olduğu kimi yazılır. Sonra ikinci Y-in kvadratı çıxılsın. Birincini ikinciyə vururuq. Bax, elə odur. Üstə gəlsin, ikincinin kvadratı. Bunu verdi bizə. Çıxılsın. 8A kubunu yazırıq. Aha. Burada y üstü 6 üstə gəlinsin. 8a-nın kubunu vermirmi? Çıxılsın 8a-nın kubu. 8a kublar burada islah oldu. Bizə nə qaldı? y üstü 6. O da bərabər y-ə qiymət veribdi neçə? Mənfi 3-cü dərəcədən kökdə 5. Kök dərəcədən olduğuna görə bizim cavabımız müsbət olasıdır. 3-cü dərəcədən 5-i 6-cı dərəcə qüvvətə yüksəldirik. Burada 6 ilə bu 3-cü dərəcəsi getdi. Burada qaldı mənfi 5-in kvadratı. O da bərabərdir müsbət 25-ə. 109, 25. Aha, düzgün cavabımız 25-dir. 110-a baxım. O da eynidir. Sadəcə 3 kökdə 10 veribdir. Yenə onu da eyni qaydada yazırsınız. 111-ci suala baxaq. Sual belədir. A böyükdür 2-dən. Olduqda A kvadratı bölünsün 2 çıxılsın A. Vurulsun. Köç altında 1 bölünsün A. 1 bölünsün A. Üstə gəlinsin. 4 vurulsun, 1 çıxılsın A. Aha, məxrəcdə isə A kubudur. Məxrəcdə A kubudur. Olarsa deyə ifadənin qiymətini tapın. Birinci tərəfi olduğu kimi yazıram. A kvadratı bölünsün, 2 çıxılsın, A-nı olduğu kimi saxlayıram. Surətə baxıram, bunun kökünü açayım. Birinci buradan ortaq məxrəc gətirim, buranı sadələşdirim, sonra surətə baxaram. A-nın kubu. A kubunu A-ya böləndə nə qalır? A kvadratı üstə gəlinsin. Bunu vurub açsam, 4 çıxılsın, 4 A edir. Düzdür. Bərabərdir. Yenə buranı olduğu kimi yazıram. A kvadratı böl, çıxılsın, 2 A vurulsun. Bura nəyin açılışıdır? A çıxılsın 2-nin mörtəzə kvadratıdır. Bu isə kubudur. Bərabərdir. A kvadratı bölünsün 2 çıxılsın A-nı yazıram. Vurulsun qoyuram və burdakı surətin modulda çıxardıram. A çıxılsın 2 modulda. A kubunu isə olduğu kimi yazıram. A-nın kubu. Bərabərdir. Buradan A çıxılsın 2 deyir ki, A şərt veribdi bizə. A 2-dən böyükdür. Məsələn, 3 versəm bura, 3-dən 2 çıxa bilərəm, müsbət alınar. Ona görə burada mən heç bir dəyişiklik etmirəm. Olduğu kimi yazıram. Məxrəcdə də 2 çıxılsın A-dır. Bunu da yazıram. Burada ixtisar etmək istəyirəm. Ancaq birində 2 çıxılsın A-dır, birində A çıxılsın. Onca çəksin qarşısına mənfi verərək, bunların ikisini asanlıqla ixtisar edə bilərəm. Onda bizə qaldı nə? Mənfi A kvadratı bölünsün kök altında A-nın kubuna.
bərabərdir. Mən A kvadratını kök altına salmaq istəsəm, bu olacaq nə? Mənfi dursun burada. A üstü 4 yazıram. Niyə A üstü 4-dən A kvadratı çıxır? A kubunu da olduğu kimi yazıram. Köklərin dərəcələri eyni olduğundan biz bunları ixtisar edə bilərik. İxtisar edəndə nə olur? Üstlər çıxılır. A üstü 1 qalır. Bunda yazmağa ehtiyac yoxdur. Mənfi də qarşısında. Mənfi kök də A. Bu bizim 111-ci sualımız idi. 112-ci sualımızda baxın, eyni qayda ilə olan misaldır. 113-cü sualımız birazca fərqlidir. Aha, 113-cü sualı yazaq. 113. Kök altında 13 çıxılsın A. Bərabərdir 8 çıxılsın. Kök altında 6 üstə gəlsin A. Olarsa bizə nə deyir? Bu ifadəni belə bir ifadə verir. 13 çıxılsın A, 6 üstə gəlinsin A. İfadəsinin deyir qiymətini tapın. Bu ifadənin qiymətini tapmaq soruşur bizdən. Biz burada nə idi? Buradan istifadə edərək bunun qiymətini tapa bilərik. Bura baxsaq, 8-i bu tərəfdə saxlayıb 6-nı keçirək bərabərliyin bu tərəfinə. Yazıram 13 çıxılsın A. Düzdür. Burada çıxılsın 6-dır. Üstə gəlinsin 6. Üstə gəlinsin A. Belə yazdım. 8 də qaldı bu tərəfdə. İndi bunu sadələşdirmək üçün hər tərəfi kvadrata yüksəldim. Çünki kökdən qutalı misalı həll etmək istəyirik. Kvadrata yüksəldəndə baxın, 13-ün bu elə bir ki, A üstə gəlinsin B-nin mürtəzə kvadratıdır. Buradan birinci ifadə özü olduğu kimi çıxar. Üstə gəlinsin 6, çünki birincini ikinciyə vurma hadisinin iki misli. Üstə gəlinsin 6, üstə gəlinsin A, üstə gəlinsin 2. Buradan da özü olduğu kimi çıxdı. Vurulsun. Vurulsun. Axı birincinin ikinciyə vurma hadisinin iki mislidir indi. Bunu buna vururuq, bir də ikiyə vururuq. Burada bundan da özü çıxdı, bundan da özü çıxdı. Birincini ikinciyə vurma hasilinin iki misli. 13 çıxılsın A, vurulsun 6, üstə gəlsin A-ya. Bərabərdir 8-in də kvadratı 64-ə. Bunu yazdıq belə. A-la A burada islah oldu. 13 ilə 6-nı toplayım. 19 üstə gəlinsin. 2 vurulsun. Bir ifadəni olduğu kimi yazıram. 13 çıxılsın A. 6 üstə gəlinsin A. Bərabərdir 64-ə. Bu ifadəni olduğu kimi saxlayım. 19-u o tərəfə keçirim. 2 vurulsun. Kök altında 13 çıxılsın A, vurulsun 6 üstə gəlsin A. Kökü bağlayın, bərabərdir 64 çıxılsın 19-a. 64-dən də 19-a da birbaşa qarşısına yazıram. Uzun yazmayım, 45 etdi. İndi bizdən nəyi soruşur? Bu ifadəni soruşur. Bu ifadəni bizdən soruşur. Bu ifadəni də tapmaq üçün elə bilin ki, belədir də 2x bərabərdir 10 tənliyindir. X-i tapmaq üçün alacaq 10 surətə 2-də məxricə. İndi buradan da bunu soruşur bizdən. 13 çıxılsın A, 6 üstə gəlsin A. Bərabərdir 45 surətə 2-də məxricə yazılır. O da bərabərdir, yenə uzatmıram uşaqlar. 4-də 2, 2 dəfə, burada 2, 5, 22-dən 10-da 5. 4-5. Aha, 22-10-5. Deməli, bu bizim 113-cü sualımız idi. 114-ə baxın, bu da eynəndir. Bunu kimidir? Tapıb sonra yerinə qoyuruq. 115-ci sual fərqlidir. Bunu yazaq. 115. 115-ci sualımız belədir. Kök altında B çıxılsın 4-cü dərəcədən B. Bərabərdir 5.
B böyükdür sıfırdan olarsa, aha, B böyükdür sıfırdan olarsa, misalın arxasını veribdir həni uşaqlar. Dördüncü dərəcədən, dördüncü dərəcədən B vurulsun, çöç altında B üstə gəlinsin, 5 vurulsun. B üstə gəlinsin 25, çıxılsın B'nin kvadratına. İfadəsini deyir, qiymətini tapın. Biz burada birinci, dördüncü dərəcədən B'ni tapın. Dördüncü dərəcədən B'ni tapın. Bu qarşısındanca yazıram. Dördüncü dərəcədən B'ni tapsam, bax, dördüncü dərəcədən B'ni tapanda nə olur? Çöhdə B çıxılsın 5 olur. Çöhdə B çıxılsın 5. Dördüncü dərəcədən B'ni tapdım. Çöhdə B çıxılsın 5'e. İndi buradan bizə misalda verifdir. Baxın, dördüncü dərəcədən B verifdir. Dördüncü dərəcədən B'ni yerine mən nə aldım burada? Çöhdə B çıxılsın ve bunun yerine getirip bunu yazıram. B çıxılsın 5. Bak, bunun yerine bu ifadəni yazdım. Vurulsun. Özünün qiymətidir bu. B üstə gəlinsin 5. Bu bunun öz qiymətidir. Vurulsun. Sonra B özünün belə bir qiyməti də verifdir. Üstə gəl 25 çıxılsın B'nin kvadratına. Bunu buna vuranda nə verir bizə? B B'ni B'ye vurdu. B kvadrat. B kvadrat B'ye vurmadı mı? B çıkmadı mı? 5'te 5'e vurdum. 25. Düzdür. Buranı da olduğu kimi yazıram. Çıxılsın B'nin kvadratına. Bunu vurup açanda. B'nin kvadratı çıxılsın. 25'i 25'e vuranda 625 çıxılsın B'nin kvadratına. Bunlar islah oldu mu? Mənfi 625. Deməli 115-ci sualımızda mənfi 625. 116 da eyni qaydadır. Yenə 4-cü dərəcədən A-nı tapasıyıq. Sonra da gətirib yerinə yazasınız. 117-ci suala baxaq. 117 sonuncu sualımızdır. 117-ci sualımız belədir. N bərabərdir 15 olarsa 4n kvadratı üstə gəlinsin. 4n üstə gəlinsin. 120 məxrəcdə n üstü 4 üstə gəlinsin. 2n'in kubu üstə gəlinsin. N'in kvadratına. Aha. N'e de burada bize kıymet verip de. Yine diyelim N'in kıymetini yerine yazmak için həmişə misalı birinci sadeleştirmek lazımdır. Surete bakarız. Surete hele ki sadeleştirmeden yazaq belə. Saxlayaq. 4N kvadratı üstə gəlinsin. 4N üstə gəlinsin 120'ye. Məxrəcə baxaq. Məxrəcdə N'in kvadratını ortaq vuruq çıxardıq. N'in kvadratını çıxardan da burada nə qalır? N kvadratı üstə gəlinsin 2N üstə gəlinsin 1. Belə qaldı. Aha, bərabərdir. Surətdən. Bu ikisindən 4N-i ortaq vuruq götürüm. 4N-i ortaq vuruq götürəndə bizə qalacaqdı nə? N üstə gəlinsin 1. Üstə gəlinsin 120 olduğu kimi qalır. Məxrəcə diqqətlə baxsaq, n kvadratını olduğu kimi yazıb, bunun yerine n plus 1 yaza bilərəm mi? Bunun mörtəzə kvadratına. Aha, burada bu kvadratla bu çöçün dərəcəsi gedər mi? Bu da gedər. Deməli, bizə qaldı 4n, n üstə gəlsin 1, üstə gəlsin 120-yə. Məxrəcdə n vurulsun, n üstə gəlsin 1. Çünki bunlar çöçdən çıxdılar. Düzdür. İndi burada nə qarım? Burada n ilə 4n-in n-ini aparım. Bunları ayrı-ayrı çöç altında, ayrı-ayrı kəsirlər şəklində göstərim. Baxın, 4 vurulsun.
En üstə cinsin bir ixtisar edə bilmək üçün, yəni yerinə qoyanda qiyməti rahat olsun deyə. Aha, en üstə cinsin bir. En istəsən sonda da ixtisar edə bilərsiniz. Yəni burada etməyib sonda da saxlaya bilərsiniz. Üstə cinsin 120 bölünsün, en vurulsun, en plus 1'e. Sona saxlayaq, çünki yerinə qiyməti qoyanda asan da olsun deyə. Aha, buna ayrı-ayrı çöz, heç nə etmədik burada, baxın, ayrı-ayrı kəsir şəklində bölüşdürdükdə, ortaq məxrəci ilə bunu birləşdirsək, en vurulsun, en üstə cəl bir, en vurulsun, en üstə cəl bir deyilmi? Burada da elədi, yəni heç bir dəyişiklik yoxdur. İndi buradan en üstə cəl bir ilə en üstə cəl biri, en ilə eni etsək, burada nə qalar bizə? 4 qalar, olsun ki, burada da biz ixtisar edəndə yenə 4 almışdıq. Aha. Etməmişim qalsın. Üstə gəlinsin. Burada 120 vurulsun. Enin yerinə bizə qiymət nə veribdir? 15. Enin yerinə yazıram 15. Vurulsun. 15 üstə gəlinsin 1-ə. Bərabərdir 4 üstə gəlinsin. 120 bölünsün. 15 vurulsun 16-ya. 120 ilə 120 ilə bunları ixtisar edim. İxtisar etdim. Burada qaldı və bunu da ixtisar edim. Qaldı 2, burada da qaldı 1. Bərabərdir 4 üstə cəl 2-də 1-ə. 4 üstə cəl 2-də 1. Onda sizin tam onluq kəsə çevirim. 4 üstə cəl 0 tam onda 5. O da bərabərdir 4 tam onda 5. Uşaqlar, dərsimiz bu qədər. Ümid varam ki, çox sizi yormadım. Diqqətinizə görə çox sağ olun. Köçürmə zamanı, yazma zamanı olan səhvlərə görə üzrlü sayın. Əgər videonu bəyəndinizsə, kanalımıza abunə olun. Sağ olun.